Salamlayıram hər kəsi, dəyərli müəllimlər. Sertifikasiya müsahibə izahlarımız davam edir. MİQ müsahibə üçün də effektiv hesab edilir. Birinci sualımız belədir. Dərsin kulminasiya nöqtəsi hansı mərhələdir? Öncə deyək ki, kulminasiya nə deməkdir? Kulminasiya hər hansı bir prosesin, hər hansı bir hadisənin ən yüksək həddə, ən pik həddə çatdığı həlledici bir məqamdır. Yəni, bütünlüklə güclərini bura sərf edirlər və ortaya bir nəticə gəlməlidir. Biz baxırıq indi, dərsin kulminasiya nöqtəsi dedikdə 7 mərhələli dərsə qayıtsaq, yaradıcı tətbiq etmə olacaq. Bu mərhələdə şagirdlər əldə etdiyi biliyi bacarığa çevirirdi, problem həll edirdi, nəticə çıxardırdı, mövzunun mahiyyətini nümayiş elətdirirdi, mahiyyətini anlayıb təqdim eləyirdi ki, necə anladığını artıq biz başa düşürük, görürük. Deməli, 7 mərhələli dərsə gəldikdə yaradıcı tətbiq etmədir. İndi axı biz icmalarımızı 5Y modeli ilə yazırıq çox halda. Deməli, 5Y modelinə əsasən isə möhkəmləndirmə mərhələsidir. Eynən bu mərhələdə də şagirdlər öyrəndiyi biliyi bacarığa çevirirdi, yeni situasiyalarda tətbiq eləməyə başlayırdı. Müəllimlər nə edir? Biz müəllimlər isə onların təlim məqsədinə nə dərəcədə nail olduqlarını müşahidə edirdik. Bugünkü təlimimizin keyfiyyətini ortaya çıxarmasını müşahidə edirdik əslində ki, bu məqsədimizə çata bildikmi şagirdlərlə birlikdə? Bütün şagirdlər bu mövzunu mənimsəyə bildimi? Deməli, 5Y modelinə əsasən möhkəmləndirmə, 7 mərhələli dərsə əsasən isə yaradıcı tətbiq etmə kulminasiya nöqtəsi hesab edilir. Keçid alırıq ikinci suala. Şagirdləri hansı kriteriyalara görə qiymətləndirirsiniz? Biz belə deyə bilərik. Şagirdlərimizi hansı kriteriyalara görə? Kriteriyaları bəzən deyə bilməyən müəllimlərimiz var. Həmin sözü deməkdə çətinlik çəkir. Bu zaman xüsusiyyətlər deyim, fərq eləmir. Əvvəlcədən müəyyən edilmiş meyarlara əsasən qiymətləndiririk. Bu ən vacib məqamdır. Meyarları nədən çıxardırdıq? Bir yadımıza salaq, təlim nəticəsindən meyarlar tərtib edirdik. Nəyi ki öyrətmişik, onu da ölçməliyik. Şagirdin mövzunu necə mənimsəməsi? Biliyi necə bacarığa çevirməsi, yəni tapşırıqları düzgün yerinə yetirməsi, məntiqlə düşünməsi, şagirdin fəallığı, aktivliyi, əməkdaşlığı, ünsiyyəti, münasibətləri düzgün qurması, rəy vermə bacarığı və s. sadalamaq olar ki, bu kriteriyalara görə, bu xüsusiyyətlərə görə şagirdlərimi qiymətləndirirəm. Qiymətləndirmə necə olmalıdır? Qiymətləndirmə şəffaf və obyektiv şəkildə təşkil olunmalıdır. Keçid alırıq üçüncü sualımıza. İnteraktiv təlim nədir? İnteraktiv təlim şagird yönümlü bir təlimdir. Burada şagird aktiv dinləyici, pasiv dinləyici. Bax, bu kimi sözləri yəqin eşitmisiniz. Şagird burada pasiv dinləyici olmur, aktiv dinləyici olur. Amma təkcə dinləyici də deyil, prosesi özü aparır. Çünki interaktiv təlimdə müəllim fasilitatordur. Şagird isə aktivliyini ortaya qoyan bir istiqamətdir. Müəllim istiqamət verir, yol göstərir, şagird isə fəaliyyəti istiqamətləndiyi yolla həyata keçirir. Deməli, burada bütün fəaliyyət şagird üçün qurulur və bütün fəaliyyəti şagird özü aparır, müəllim isə fasilitatordur. Ona düzgün istiqamət verir, məlumatla təmin edir, lazım olan məqamda müdaxilə edir, çətinlikdən onu xilas edir. Deməli, biz burada nəyi anladıq? İnteraktiv təlim şagirdlərin meylinə, marağına, onların öyrənmə tərzi, müxtəlif xüsusiyyətlərini nəzərə alaraq şagird yönümlü bir təlim qurur. Bununla da yetmir, onların diqqətini özünə cəlb edən bir təlimdir. Çünki burada müxtəlif üsullardan, metodlardan, texnikalardan, modellərdən istifadə edərək şagird üçün maraqlı bir dərs qurulur. Həmçinin də şagirdlər burada təkcə bilik öyrənmir, real həyatı bacarıqlara da sahib olurlar. Sosial bacarıqlara da sahib olurlar. Ona görə də deyirik ki, interaktiv təlim şagird yönümlü bir təlimdir. Şagirdin öyrənməsi üçün müxtəlif strategiya, üsul, forma, model və s.lərdən istifadə edərək effektiv təlimin qurulmasıdır. Keçid alırıq digər sualımıza. Nə üçün dərsi öncədən planlaşdırmaq vacibdir? Nəticə yönümlülük prinsipi var kurikulumun.
nəticənin əvvəlcədən görünməsi. Biz bunu yada salmalıyıq və burada cavab verərkən belə deyə bilərik ki, dərsi planlaşdırmaq, məqsədləri, fəaliyyətləri, hansı resurslardan istifadə edəcəm, qiymətləndirməni necə aparacam, hansı qiymətləndirmələri aparacam, əvvəlcədən müəyyən etməyə imkan yaradır. Və bu da nəyə gətirib çıxardır? Bir, vaxtın səmərəli istifadə edilməsi. Biz dərsdəcə bunu eləsək, düşünsək, bu heç də yaxşı alınmayacaq. 45 dəqiqəmizin bir neçə dəqiqəsini də buna sərf eləməliyik. Və bu da şagirdlərin bir növ onlara verilmiş akademik saatının boş yerə sərf edilməsidir. Və həmçinin də burada təlim məqsədlərinə daha effektiv şəkildə çatmaq üçün, nail olmaq üçün dərsi öncədən planlamaq daha məqsədə uyğundur. Düzdür, müəllim zaten nə qədər dərsi planlasa da müəllimin bir B planı olur. Əgər nə isə bir şey alınmırsa, yanlış olursa, belə deyim, düzgün istiqamətdə getmirsə, müəllim dərhal B planından istifadə edir. Amma yenə də dərsi öncədən planlamaq vacibdir. Buna görə də biz cari planlaşdırma aparırıq. Cari planlaşdırmamızı da təmin edən alt standartımızdır. Sonuncu sualımıza baxırıq. Valideynlə əməkdaşlığı necə qurursunuz? Müəllimin valideynlə əməkdaşlıq etməsi müəllimin vəzifəsidir. Valideynin müəllimlə əməkdaşlıq etməsi valideynin hüququdur. İstəsə edər, istəməsə yox. Valideynlə qarşılıqlı hörmət, onunla pozitiv davranış, anlayışla qarşılama mütləq hesab edilir. Biz deyə bilərik ki, valideyn əməkdaşlıq qurmaq üçün mütəmadi onunla əlaqə saxlayıram. Övladı haqqında müsbətləri, mənfiləri onun nəzərinə çatdırıram. Şagirdim daha yaxşı necə inkişaf edə bilər, bunu valideynlə bölüşürəm. Və çalışıram elə bir əməkdaşlıq qurum ki, evdə valideyn, məktəbdə isə mən olmaq şərti ilə şagirdimizi mükəmməl bir dərəcəyə gətirib çıxaraq. Hər hansısa bir etirazlar, narazılıqlar, problemlər varsa, bunu valideyndə vaxtında dinləyirəm və aradan götürmək üçün əlimdən gələni edirəm. Və çalışıram elə bir ünsiyyət saxlayım ki, valideynlər problem yaranmamışdan öncə bu narazılığı mənə bildirsinlər. Əgər nəsə bir iradları, tənqidləri varsa, təklifləri varsa, mən onları daim dinləməyə hazır oluram. Və çalışıram ki, yalnız mənfilikləri deyil, həmçində şagirdlərin müsbətlərini valideynlə bölüşüm ki, o da öz övladının təkmilləşməsi, övladının daha yaxşı inkişaf etməsi üçün çalışsın. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun, paylaşın, şərhlərdə öz fikirlərinizi qeyd edə bilərsiniz ki, nə sizin üçün maraqlıdır, sizin üçün qaranlıq qalan suallar nədir. Həmçinin dərslərimizə qeydiyyat davam edir. Mükəmməl bir aksiyamız var ki, çox münasib qiymətədir. Ətraflı məlumat üçün göstərilən nömrənin WhatsApp-ına yazıb ətraflı məlumat ala bilərsiniz. Bütün materiallarla təmin edilirsiniz, həm fərdi şəkildə, həm qrupla qoşulduqda və həmçində bütöv bir kollektiv gəldikdə, hətta 3 nəfər, 4 nəfər, 5 nəfər artıq artdıqca sizə münasib qiymət təklif edilir. Yəni kollektivlə gələnlərə xüsusi aksiyalarımız var. Və bildirim sizə ki, keyfiyyətli hazırlaşmaq üçün ilk növbədə özünüz məsuliyyətli olmalısınız. Əlbəttə ki, özü oxuyan müəllimlərimiz də var. Materialları əldə edərək özünüz də hazırlaşa bilərsiniz. Materialların da satışı həyata keçirilir. Təşəkkür edirəm hər birinizə.